İqbal bəy, bildiyiniz kimi müxalifətin bir hissəsi mitinqlər keçirir, bir hissəsi isə seçkilərə qatılır. Sizcə hansı üsul daha effektiv oldu, boykot yoxsa seçkidə iştirak? Siyasi təşkilatlar hər zaman seçkidə iştirak və ya iştirak etməməklə bağlı təşkilatlarının, cəmiyyətlərinin çıxarlarını öz düşüncə və qabiliyyətlərinə görə ölçüb biçirlər, imkanlarına görə ölçüb biçirlər. Hesab edirəm ki, hər bir təşkilat bu sahədə müstəqildir. Qərarlarını təşkilatlarının cəmiyyətə verə biləcəkləri xeyirlər çərçivəsindən ölçüb biçirlər. Ona görə biz təşkilat olaraq bu məsələdə heç kimin qərarını tartışmaq, heç kimin qərarını təftiş etmək niyyətində deyilik. Ümid Partiyasına qalanda isə biz üzvlərimizə konstitusiyon hüquqlarından sərbəst şəkildə istifadə etmək imkanı vermişik. Kim seçkidə iştirak edib, kimə səs verəcək, kim seçkidə iştirak etməyəcək, bu onların şəxsi işidir. Biz təşkilat olaraq bu məsələdə vaxt və təşkilat nöqteyi nəzərindən çatmadıq və ona görə də seçkilərdə iştirak etmədik. Partiyanız bu üçün nə kimi planları var? Qurultayınız nə zaman keçirilir? 28 mayda qurultayı nəzərdə tuturuq Cümhuriyyətimizin 100 illiyi münasibəti ilə partiyanın qurultayı 28 mayda keçirilmək niyyətindəyik və ondan sonra da seçkilərə hazırlaşacağıq, parlament seçkilərinə hazırlaşacağıq. Cəmiyyətin müxtəlif spektrları ilə, istər müstəqil olan ictimai siyasi fəallarla, istərsə də ayrı-ayrı təşkilat və hərəkətlərlə bu istiqamətdə danışıqlar aparmaq niyyətindəyik və güman edirik ki, uğurlu alınacaq. Təşəkkürlər müsahibəsiniz. Sağ olun.